gün bir xanımla oldum tanış. Nə deyir mənə ingiliscən danış. Deyir misal üçün necədür sevgilim. Mən qara gün bunları hardan bilim. İndi gör nə qədər hirslənmişəm. Kursa gedib 4 aya öyrənmişəm. I love you darling very much. Gəl bura eniyim səni maç. I want to wish you first of all. Həmişə mənim yanımda ol. I love you darling very much. Gəl bura eniyim səni maç. I want to wish you first of all. Həmişə mənim yanımda ol. Gələnlən ingilislən ərəb Bəzilərin başını edibdür xərəb Sən bularım Bakıda giyinməyinə bax Gəlib Bakını görüb sevinməyinə bax Gündə kebab zad yeməsün neynəsün Gedəndə Bakıdan deməsün neynəsün This city is lovely for us Problem zad olmur əsas For season Marriott holiday vaxt eləyək Bir də gedək This city is lovely for us Problem zad olmur əsas For season Marriott holiday Vaxt eləyək bir də gedək Bir şirkətə getdim Açığı işlə bağlı söhbətə getdim Soruşdum iş vaxtı maaş nədir bəs Əsas bu sistemdə qaş nədir bəs Qardaş mənlə ingiliscə danışdı Mənim hardan olduğumu soruşdu Dedim Allah sit down please Bilirəm ingiliscə təmiz I am Sadıq from Baku Ya biz Baku jit nimadu Dedim Allah sit down please Bilirəm ingiliscə təmiz I am Sadıq from Baku Ya biz Baku jit nimadu Dedim Allah sit down Sit down please bilirəm ingiliscə təmiz I am Sadıq from Baku Я без Baku жить не могу